Bir həftədən çoxdur Azərbaycanda koronavirusla bağlı rəqəmlər ürəyi açan idi. Bugün isə yoluxma sayı kəskin şəkildə çoxalıb. Belə ki, operativ qərargah bildirir ki, 2468 nəfər yoluxub, 5197 nəfər isə müalicədən sonra evə buraxılıb. Analiz nümunələri müsbət çıxan 13 nəfər dünyasını dəyişib. Hazırda 10533 aktiv xəstə var. Gün ərzində yeni yoluxmalarını müəyyən etmək üçün 11525 test nümunəsi götürülüb. Mütəxəssislərin fikrincə bu qədər artıma səbəb omikron ştammıdır. Hətta omikrondan sonra koronavirusun tamamilə bitəcəyi ilə bağlı proqnozlar da verilir. İstər dünya, istərsə də yerli ekspertlərin fikrincə insanlar iki əsas amilə, peyvənd və ara məsafəsini saxlanmasına əməl etsələr, daha tez bir zamanda bu bəlaya qalib gəlmək mümkün olar. Əks təqdirdə yenidən karantin məhdudiyyətləri bizim sirdaşımıza çevriləcək. Sonuncu briefingdə Prezidentin köməkçisi Şahmar Mövsümov Azərbaycanda virusla bağlı vəziyyətin idarə olunan səviyyədə olduğunu demişdi. O, dünya ölkələrindən misallar gətirərək Azərbaycanda koronavirus şərtlərinin yüngülləşdirildiyini açıqlamışdı. Bu məqamda əsas missiya yenə də cəmiyyətin üzərinə düşür. Qoyulan qaydalara əməl etmək və peyvənd olunmaq. Unutmayaq ki, koronavirus alacağımız tədbirlərdən daha güclü deyil.